Resul. Resul. Dur bir dene uyan. Resul. Tez ol elim kırıldı. Dur. Bu ne dışarı? Dur bir dene dur diyeceğim dedi. Gel, Resul dur ayağa kömeyle bana tut bunu sonra ay, diyeceğim. Bu kadar efendim var Serse. Sen bir dene dur bunu tut sen ben sana bir şey göstereyim. Dur pişeyim dur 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 tez ol elim kırıldı. Tut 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 tut. Sağlısı yakışırdı. Diyan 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 diyan. Diyan. Oraya taktım. Diyan. Ben indi seni burada bir şey göstereceğim Diyan. Uzanmadan oyun ben uzanmam yine yiyeyim. Çınalarda açayım ya. Resul, neyine mi sen? Ne olmuş amca? Ne kese, ay Allah! Dostlar bakın, seher seher Resul bana bu nece romantik bir seher yemeği getirip. Çok sağ ol hayatım. Oh. Sen nece romantiksen. Getir koy. Ne ya? Bunu... Getir. Ha. Çok sağ ol pişeyim, teşekkür ederim Allah'ım. Allah'a o kadar dua edirəm ki, sen mənə yetirdiyinə görə, bizi qarşılaşdırdığına görə çox sağ ol həyatım. Sağ ol, sağ ol. Hamınız belə rəsul kimi olun, hə, olun. Olun belə. Sağ ol. Videoya görə edirdin sən bunu. Ha, mən nə deyirəm, səhər-səhər yoldaşına zatdırıb gətirirsən, sevindirirsən. Hə, sən mən vaxtım var ona. Götür. Ay, da sənin o sosial həyatınla yeri düzət, yeri düzət. Real həyatın heç bir adiyyatı yoxdur da bir-birinə. Elə ölürsən özünü camatava elə bir səhvə görür. Yeri düzət, aşağıda bir-iki dənə qab qalıb. Onu da yığ, yığışdır, təmizlə. Dur, dur. Sən zəndir. Vaxtım yoxdur mənim. Dur. Arxınca düzət. Beşon elə yatım gəldim. Məcələnmə. İndi qulaq, mən bir qaz 24 mandarin vurub Bakıya gətirsəm, sənin mağazana versəm, sən mənə 1000 manat xeyir versən, ha? Dössən o. Şu. Yaxşı, yaxşı. Ya indi xəbər eləyərəm sənə. Yaxşı. Tamam. Əslində qəşəng xeyir qalır. Bir maşın vur gətir ver buna 1000 manat xeyir. Əprasta. Yolun bezini, maşının yağı, gəlir nə qədər eləyir. Bəlkə burdan alım əmandarını, burdan alım deyə Massaradan gətirmişəm, verim, pulumu götürüm. Əgər elə işlər görəndə də sonra vicdanım sızıldı. Bunu açıq bilmirəm, o sızıldayan vicdanımdır, yoxsa reumatizmamdır. Gələk özümü yoxlatdım, gələk Haycan, Haycan. Mən niyə süpürürəm? Hə, yaxşı qızım, Rəsul burdadır. Elə indi ondan soruşaram. Yaxşı. Pişeyim. Haycan. Lala var deyim, mənim Amerikadakı padruqam. Hə, Washington. Hə, Asiqal. Sən Astarada tanışın yoxdur, soruşur. Mənim onlar da var, taparam. Nə olur ki? Onlar elə bir ki, Amerikada yaşayırlar da. Hə, bilirəm. Onlar mandarin istəyirlər. Deyir ki, haradasa bir, bir xeyli mandarin lazımdır da, buradan alıb onlara göndərməyə. Deyərəm, da o uşaq var orada, dostum var. Deyərəm, alar, buradan yola salar. Problem yoxdur. Hə, haradasa 200-300 manatlıq olsa belə bəsdir. 203 manat. Hə, heç nə bir yox. Deyərəm, bir şey eləyərlər. Ay, bir şeyim. Aycan. Deyirəm, bəlkə elə özümüz gedək, hə? Həm də mən vlog çəkərəm də. Ha, dur, dur, məzələnirsən, Aycan. Rasxot deyə, buradan beyzin, nə bilim, yol pulu, dükana gir, ora gir, bura gir. İndi bir dənə vloga görə, bir dənə sənin padruqana görə. Başa düşmədim. Mənim padruqama görə, vloga görə. Bu nə sözdür? Nə qədər oturacaq bu dörd divarın arasında? Elə hazır gedirik də, nə qəşəng. Ha, hazır deyəndə ki, sağlığına hər həftə bir dənə rayondayıq. Bunu qoyuram qırağa, bu heç. Deyirəm, yoxdur da, yox sözü bilmirsən, pul yoxdur. Nə qədərdir asıqabın? Adı, hara fırlatsan, gəlir də, binlər qədər seyləyir də, məzələnirsən. Yaxşı da, Rəsul, mən 5-10 manat verərəm, gedərik. Hörmətin artıq olsun, hə. Brava, sən 5-10 manatla mənim qürurumu satın ala bilmərsən, ey. Həyatım. Al, gedə bilərik indi. Sən xərçliyin. Xərçlik deyəndə ki, ay ömrüm, bunun 20 manatı məni razı salmağı. 20 manat beyzin, yerdə qalır 10 manat. Cəmi cümlətanı. Yəni sonra fikirləşmək ki, Rəsul burdan var dövlət qazandı. Bu 10 manatda yolda xərçləyib gedir. Yaman düşünürsən. Elədir. Deməli, əziz dostlar, biz yavaş-yavaş Astaraya yola düşürük. Rəsul çox-çox xahiş elədi ki, bugün səni gəzdirim, evdə oturma, darıxırsan evdə. Mən də razılaşdım, indi gedirik. Astaraya.
Hətta həyatım mən pul da verdi ki, xərç deyərsən yolda. Çox sağ ol kişim, təşəkkür edirəm. Ay aydın, elə şeylər var ki, onu sosiallaşdırmaq lazım deyil. Sən hər dəfə biz rayona çıxanda video çəkib YouTube-a qoyursan deyə sonra bütün qohum tanış yığır ki, Rəsul borca pul ver. Bəs pul var məndə. Mən nəsə paylaşmalıyam, yoxsa yox? Bildim da, pulla bağlı paylaşma da başıma dönür. Gəl. Hələ bilmirik qonşu çıxacaq qabağımıza, yoxsa yox. Qonşu demişəm, bu bayaqçı da bayaqdan siqnallayır. Git maşını çək oradan. Əni də gizlədin sən Hasan kimi. Demişəm inanmada belə şeylər, nə bir işimiz nəsə olacaq, bədəyə axdır, qabağımıza çıxır. Sən canın gəlir, inanma belə şeylərə. Gəl. Sabahınız xeyir son. Gedək evə. Bağlı qapını. Biz demək da. Get. Nə oldu ya bunun gəlməyi? Gəldim. Gəldim. Ay, sən bayaq dedin çay içə bilməmişik. Dedim çay içək. Çox sağ ol. Çay içək sonra yola çıxaq da. Hansını götür? Oy! Boşdur budur. Rəsul, bu sənə baha başa oturacaq. Sən mənim əlimdən qaçış yeri yoxdur. Şəkər tutacam axırda. Say bu bizim nədir? Koçiş. Göstərəcəm necə olur koçiş. Rövəndə mən içim çıxar. Çıxar, çıxarım. Qorxma, qorxma. Qorxmayın, mən səninləyəm. Hazır ol. Qorxanda çox şirin olur. Qisasım amansız olacaq. Oy. Ay pişim. Ay can. Sənə bir şey demək istəyirəm. Can. Mən səndən gizlin bir şey eləmişəm. Nə eləyibsən o? Bilmirəm indi nə reaksiya verəsən, əsəbləşəsən, yoxsa yox. Amma eləmişəm. Məndən gizlin maşın sürübsənsə, problem yoxdur. Əsas o da öyrənimsən. Yox, qoybdan buranı keçimdir. Girdi, necə keçdin? Süper. İnanırsan, hər sürücü onu bacarmazdı. Fırat, mədə görünün ağırsın? Tap daha sən. Məndə bir dəyişikliyi hiss eləmirsən. Kofta! Baba, kofta yaxşıdır. Əslində, bayaqdan hiss eləmişdim təzədir. Rəsul, bu koftanı səndən bir yerdə almışıq. Necə yadından çıxa bilərsən? Həmin kofta. Bir də tördəyişim, yəqin yaxşı bir şeylə yüksən. Diqqətçil olmalısan, çox diqqətsizsən. Məndə nə dəyişib? Tapmasan birbaşa məhkəməyə gedirik. Gözlədə bir məhkəmənin nə qatısın, gözlə görüm. Dəyişlik, Bilmirəm, tez ol. Məndə nə dəyişikliyi görürsən indi? Kipriklərin? Yox, elə baxma. Yox, kiprik də həmişə çıxır. Mən nə dəyişdim? Sən zan nədir, mənim ürəyimi yatıstırma, dinə görüm. Saçımı rəngim bir ton açmışam. Bu! Nə tər dəyişibsən, ha! Mən tanımadım sənin sözünü açıq, xəbərim var. Səhər-səhər sən məni yuxudan oyadanda mən dedim, bu qadın kimdir bizim evdə? Yox, məsəl üçün deyirəm, necə gözəl, ayın mümkünün, çox super, qəşək. Həmişə belə elə, dünənkindən daha fərqsə, qəçdə sənsən. Ürəyimi yatır, demən də deyirəm, nə olur, və görən yenə nə qaynatmışam bu mən, filan şey, nə bilim. Elə bu. Sən canı süsün. Super də super yaraşır. Mən düşürəm. Düşmə də hara düşürsən. Avtobusdur bu. Astorkada düşəsən. Sən canı sürəyin. Bu da evdəki də öyle. Yenə ev. Sən canın yol çıxırıq. Deyək gülək, salamat çataq. Pozitiv olaq. Nə alırsan mənə yeməyə? Ürəyin nə istəyir? Məsələn, sən gəlmişik restorana. Nə istəsəm, deyə qardaş burada. Sifariş elə geçsin. Yaxşı. Kebab nətər? Yaxşıdır. Kebab var qardaş. Bəli, kebablarımız var. Neçədir? 5 manatdan başlayır kebablar. Şiş. Bəli. Yox, elə 5 manatın üstündə 5-6 manat da qoyaram. Elə ət alaram, evdə özün pişir və özün yiyərsən daha.
Çiftə var. Bəli, var məsələn. O neçədir? Porsiya 6 manatdır. Çiftə 6 manat. Bəli. 6 manatına verincə elə 5 manata kabab yeyirəm. Bəlkə sizə yaxşı kənd sopası verin. Saç, saçın içində. Olar, olar, bəli. O neçədir? 15 manat. O da 15 manatın üstünə də 5 manat qoyaram. 4 dənə elə burdan Bakıya gedəndə kət sopası alaram, evdə özüm bişirərsən də. Məzələnirsən. Öz qədrin bil də pulu. Bəlkə pomidor yumurtayı yeyək. Olar. Pomidor yumurta əslində yaxşıdır da. O boyda yol gəlmişik. Burada pomidor yumurta yeməsə yayım olar da. Hə. Pomidor yumurta hə qəşəng keçədir. 4 manat porsiya. Ördürcülə 4 manat pomidor yumurtaya verincə elə onun üstünə 1-2 manat qoyaram. Küftə yeyərəm də. Rəsul. Aycan. Nə oldu daha? Bəhəmşəri. Hər şeydə qiyməti çürüdürsən, bəsdir də, nə oldu da? Yaxşı, mən verəcəm şotu. Qardaş, 2 şiş tikey edirsən, 2 şiş bastırma edirsən. Antrikot, yox, sən yemə, yağılda. Qəşəng dənə antrikot bir şiş özümə. Bir də qəşəng axırda pomidor yumurta. Çolpanı da qəşəng dənə paket elə aparıram şəhərə. Oldu, başdı. Süper, əla, süper. Çayı da indidən verərsən, çayı. Yaxşı. Nə, get də qəşəng. Aycan. Baxıram yaman iştahın açıldı ha. Ay, sənə görə eləm. Sən tək yemək yeyirsən. Mənə görə yersə də hesab məndən çıxır axı. Sən verirsən hesab. Yox. Məzələnmə. A, ayıb oldu, ayıb. Məzələnsən, sonra deyəcəksən ki, yoldaşın pul xərcləmir. O gün maman yenə zəng eləmişdi. Nəsə, başladı keçmişlərdən yenə danışmağa, başladı keçmişi qurdalamağa. Yenə mənə söz soxurdu. Nə bilim, mən Rəsula nəyim Xalidənin qızını alacaq. Xalidə kimdir ki? Xalidənin qızını alacaq. Xalidənin qızını alacaqdım. Nəsə, əlqərəz. Rəsul bəyənmədi. Yapışdı elə ki, mən səni alacam. Nə bilim, elə belə. Mən də elə minnət qoyur ki, mən səni alacam. Deyib ki, mən nəyəm? Minnətdar olsun hələ bir. Eşitmirsən sən mən? Rəsul. Deməli, Nara gillə görüşəcəyik. Qızlarla belə bir plan qurmuşuq. Qərara gəlmişik ki, aha, gedək, yığışaq, gedək kinoya. Aha. Kinodan sonra gecəyik qızlar hamamına. Orada salon filan bilirsən də bu xərci nə qədər tutur hardasa bir. Hər 300-400 manat lazımdır da, indi bunu xərcləmək qərarı. Sonra gedəcəyik Nara gilin bağına. Orada qəşəng süfrə açacaqlar, indi yemək filan, nə bilim nə. İndi özümüz ya bişirərik, ya haradansa indi zakaz eləyərik, sifariş eləyərik. Məsələn, əl gərəzə, ən qəşəng süfrə açacaqlar Nara bağımda. İndi haradasa, haradasa gecə saat 4-də Nara gətirib öz maşını ilə məni düşürdər evdə. Nə? Nara gətirib məni maşından evdə düşürdər. Yox, onu bildim, o saat zamanı deyil. Neçə? Gecə saat 4-də. Çatışırsan da, gün. Dəlisən sən. Ha, mən sana deməmişəm ki, gecə 2-dən gecə evə gəlmək olmaz. 4 nə da, 4 nə da o. Danışmıram, demirəm, başım burada qarışıb. Bu da qoyur üstünə gedir, nə biləm, ora gedəcəm, bura gedəcəm, 4-də gələcəm. Yox, bir ay, mən 1000 dəfə demişəm, evdə bir yerə kişi olar, onun da sözü keçməlidir. Demişəm, 2-dən gec gəlmək olmaz. Ay, pişim. Pişim, yaxşı, pişim, pişim. Mənim boyutda buldoku pişim deyə deyə nətər. Mənə, nəsildə mənə alabay deyirdilər, alabay. Pişim deyə deyə məni yumuşatdı, elədi bax, belə bir şey. Gülmə, əsəbləşirəm. Olar, o qızlar, sənin pardon qalan yaxşı qızlar. Fikir vermirdin, əsas məsələ heç fikir vermədin, nə danışırdım, mamandan danışırdım. Xalidə kimdi, onun qızını alacaqdım. Da, güya mən gəldim, girdim araya, anan Xalidənin qızını ala bilmədi. Yox, başım şeyə qarışmışdır. Çingiz var, indi buna cavab verir, indi buna cavab verir. Çingiz var, indi nağara çalan dostum. O video atıb gülməli, boyda başına nağara keçirirlər. Ona gülürdüm. Xalidə xala. Quz evlənmədi ki, o. Sənə nə? Tanımıram, o vaxt yadımdadır ki, elə bir adam var. Yaxşı, sən canım, bəsdir. Xalidə belə, bu belə. Elə ölürsən keçmişi qurcalamaqdan ötür. Bu da keçən dəfəki deyil, ay evdə. Aycan. Hə, Aycan. Mıtinə vipidəm. Nə? Mıtinə vipidəm. O nə deməkdir? Yəni, talış dilində mən səni sevirəm. Ay Allah, dünyanın bütün dillərində demisən də bunu, ay Rəsul. Biraz da simişlikdən əl çəksəydin, yaxşı olardı. Yaxşı ki, Astaraya gəlmişik. Ölürəm də buranın insanından ötürü. O qədər qonaqpərvərdilər, o qədər gözəl insandılar.
Yolun kənarında kimsə keçsə tanımıram. Təsəvvür elə ki, o qədər qonaqpərvərdirlər ki, aparacaq evə, yemək verəcək, nə bilim bir qonaq eləyəcək onu. İndi mən sənə bir söz deyim. Rast ki, belədir, birdən kimsə desə ki, gəlin qonaq olun, oturun, yiyin için, atqaz eləmək, yaxşımı? Bu qədər də yoxdur, Rəsul. Yetər ki, pul verməyəsən heç nəyə, bilmirsən ki, daha nələr eləyəsən, ayıb deyil. Adı ayıb deyil deyəndə yaxşı, hə, ev yox, sən gəlmərsən, sən qapının ağzında gözləyirsən, mən girib içəri qonaq olaram, çıxaram. Sən, sən. Hələ başqa dillərdə də deyə bilirlər, hey, səni sevirəm, bax. İspan dilində. İspan dilində deyəmirəm, amma ən çətin dillə deyim. Hansı? Seni seviyorum. Astara lənkaran, lərik masallı. Xoşum gəlir qışından həm yayından, üstəlik də bir istəkan çayından. Yanında da limon doğra bir para, bax belə cənnətdir bizim Astara. Talış qızı süz çayı, çayı pürək xurmayı. Talış qızı süz çayı, çayı pürək xurmayı. Limonda portağalda, gətir bir qonaq bayı. Limonda portağalda, gətir bir qonaq bayı. Oxu da. Xəzərində ay batmaz, dağına daşı oyatmaz. Xəzərində ay batmaz, dağına daşı oyatmaz. Astaranı bir görən, heç vaxt onu unutmaz. Astaranı bir görən, heç vaxt onu unutmaz. Ay pişim. Can. Oturdum, düşündüm. Aha. Tapdım axır ki. Nəyə ayırək? Sən niyə başqa qızlara yazırsan? Niyə? Sən başqa qızlara yazırsan ki? Yox. Sən başqa qızlara yazırsan, Rəsul? Yox, niyə o... Rəsul, sən deməli başqa qızlara yazırsan. Aygün, Aygün, mən ona görə demədim. Yəni, sən sual verdin, mən də məcazi mənada niyə dedim ki, yəni görüm nə tapıbsan, nə fikirləşsən. Sonra cevabı. Mən işimlə əlaqədar olaraq xanımlarla danışa bilərəm, yaza bilərəm. Hansı işinlə? Təbii ki, da indi mən xanıma yaza bilərəm ki, ay xanım, sizə maşın lazımdırmı? Eşitdim, maşın axtarırsınız, belə bir maşın falan var əlimdə. Sən cəmatın qızına, cəmatın arvadına maşın alansan, maşın satansan? İşim odur da, mən maşın alıram, maşın satıram, başqa şey də alıb sata bilərəm. Mən ancaq işlə əlaqədar, mənim nəyimə lazımdır? Sən bir söz deyim, mənim gözüm səndən başqa işimi görmür. İkimizin canı, inan mənə. Ver əlini mənə. Ver. Əlimi boş qaytarma, ay gün. Atan da hər dəfə əlimi boş qaytarır, pul istəyirəm, deyir, get sabah gələrsən. Ha, mənim ömrüm günüm. Bu nə dayı pişiyim? Biri sənin, biri mənim. Hot dog. Bu da sən romantik şam yeməyin. Və sən mənə... Ayda, şam yeməyi tam yadımdan su bir ayın bağışda. Mənim səhlənkarlığımdır. Mən günahkaram. Bu şamımız. Şamımızı yandıraq. Rəsul! Romantika! Bəs ana gül çiçək, bəs sən mənə söz vermişdin axı. Səncə sənin yoldaşın elə belə yoldaşdı. Bu da sənin gül çiçəyin. Rəsul! Aycan! Bu dəqiqə gül çiçəyim məhkəmənin önündə səpəcəm başıma. Söndürmə şamımızı. Düşər düşməz olur. Sənin şamın elə bu dəqiqədən etibarən söndü. Yemək elərdin, haram elərdin nə yemək? Yemək elərdin haramı deyəsin. Haram elərdin nə yemək? Mən bu boy dəziyyət çəkmişəm, gül çiçək çeyləmişəm. Sağ ol, ha, sağ ol. Bugün yoldaşını əl qaldıran səhər deyək ki, dur paltarları yut. Mən niyə bununla yol çıxıram axı? Heç bilmədin də qədrimi, ay gün, heç. Peşman olacaqsan. Darıxma. Peşman olmuşam artıq. Sağ ol, ha, sağ ol. Cəmat tapanmır, ey, bunu. Tapdıq o? Hə. Düzdürsən, cəmat. Sən də tapmasaydım, yaxşı olardı. Dediyi sözə bax, dediyi sözə bax. Ayıbdır, ay gün. Üz gördüm, ey. Ana bala sizdir, üz gördüm. Anamı yer atsan ki. Bana hot dog sevmir.
Rəsul. Haycan. Həyatım. Sən. Həsən Seyidbəylinin Nəsimi filminə baxmısan? Ona baxmam oğalar, ay ömrüm günüm. Rasim Balayev orada şedevr oynuyordu. Hə, ay sağ ol. Orada yadına da bir dənə belə bir səhnə var. Qızla Nəsimini edam səhnəsində. Edam eləməyə aparırlar. Orada deyir, vəsf elə məni şair. Hə, çox, çox. Nəsimi də deyir ki, vəsf zamanı deyil, afət. Ay sağ ol. Nə olar o səhnə? Amma sən orada, bir dənə söz deyim, bacım. Sən orada fikir veribsən, adamı ölmə aparırlar, ikisini də edama aparırlar. Qadın orada kişidən kompliment istəyir. Oh, siz qadınlar elə əzəldən belə olubsuz. Bəs də çəkək o səhnəni. Çox xahiş edirəm. Birincisi, ikincisi də ki, qadının hər zaman diqqətə ehtiyacı var. Onu deməkdir. Hadi, ölüm ayağında da yoxdur. Səni edama aparırlar. Şeir vaxtıdır. Mən indi səndən istəsəm məni vəsf eləməyəcəksən. Bu soyuqda. Bəs də onun soyuğa nə aidiyyatı var? Ay, məsələn, sən qıraqdan baxan deməz ki, şeir deyəm. Get evində işində de da bu şeiri. Yaxşı. Nəsə, mən özüm özümə gedib vloqlar çəkərəm. Sən heç mənə lazım deyilsən. Rəvayət. Ay Aycun. Aycun. Lazım deyil. Ay yaxşı. Aslanların ortasında mənlə dalaşmaq vaxtıdır. Sən girəcəksən. Gəl bura, sən zan. Vəsf eləyəcəksən ya yox? Adud vəsf zamanı da afət. Afət deyirəm. Afət kimdir? Çaşdım da. Afət orada deyir. Niyə afət? Kinoda. Niyə başqa ad yox ancaq afət? Kinoda afət deyirdi. Demədim mən Nərmin. Deyirəm afət. Ay da işə düşdük da. Öz fəaliyyətin elə bundan ibarətdir. Mən sənə üz vermişəm, gəl məndən astar istəmə. Hər nəyə yox söyləsəm, sən bir də təkrar istəmə. Borclarım üst-üstədir, məskən salıb xeyrimdə şər. Sevgi puldan aslı qaldıqca həyat gözdən düşər. Mən yetim onsuz da rasxoddan bükülmüş bir bəşər. Baxçası viran olan bağbanidən bar istəmə. Aldığım 500 manat puldur mənim hər ay sonu. Getməyə shopping üçün paçqayla dollar istəmə. İstəmə. Belə tökürsən axı paçqayla dolları mənim başımdan. Bilmədiyim çox şey var hələ. Elə bilirsən mənim gözüm yumludur, mənim başımın bax arxasında da göz var. Anavın belə bütün problemlərini, nə bilim, shoppinglərini həll eləyirsən ha, o dediyin dollarlardan. Mənim istədiklərim gözüvə girdir. Sən istədiyin hansı eləməmişəm? Yox, tez gözə görsəndir. Hansını eləməmişəm sən istədiyin? Hansını eləmişsən ki? Aa, öz atamın 07-sini 7 minə satıb sənin mamana şub almışıq, eləyirsən. Aa, hansı şubdan danışırsan, indicə sən məni rayona gətirməkdən ötürü nədir benzinin getməsin deyə evakuator çağırdın, evakuatorun pulu məndən çıxdı. Aa, indi vəziyyətim aşağıdır da, imkanım üstüdür, ay. Mən elə oğul olmamışam, ay gün. Yadından çıxıb deyəsən 7 dənə kutab almağım yolda. Astaradan gedən kimi boşanırıq, 7 kutabın pulunu da sənə qaytarıram, məhkəmədə bölünəcək. Boşanırıq nədir o? Aycun, ay Aycun. Apelsinlərə bax, apelsinlərə bax. Dostlar, çox gözəl bir yerdəyik Astarada. Mandarin bağında, portağallara baxın, nə gözəldir. Şirin, şip şirin. Şip şirin. Rəsul, burada mamagilə də biraz mandarin zat dəyərərik. Sonra bibim gil, bibim gil. Xalam gözləyir hələ. Hayda, nə qəşəngdir, Rəsul. Acım, acım, ver onu saxla, acım. Bunu soyursan, Rəsul, bu soy, soy, bunu soy, vlog çəkirəm. Ay, sağ, hə. Şey, bir dənə onu saxla, acım, bir dənə onu saxla. Sayda soy. Çox gözəl mənzərəsi var. Hava müthiş. Süper, süper. Yağış süper. Yağır, o qədər təmiz. Süper, baxın, canlı-canlı. Soyda soy, mən alergiya verirəm. Əlimdə yəndə. Niyə belə həyəcanlısan, tələsirsən? Vaxtım azdır, sənin başına dönürəm. Niyə? Bir dənə saxla bunu. Yo, yerə, şeydə. Mən bura xeyriyə... Mənə mandarin ver. Mən bura xeyriyə məqsədi ilə gəlməmişəm. Bibinə mandalin, nə biləm, xalana apelsin. Məzələn sən məndə. Necə böyəm, başa düşmədim. Aa, danışmışam, bu bağı yığışdırırıq, hopdum götürürük. Bir dənə də qaz 24 danışmışam. Yeşiklərlə yığırıq Bakıya. Həm ziyarət, həm ziyarət gəlmişkən 5 manatda pul qazanaq da, narahat olma. Sən deməli məni gəzməyə gətirməmsən də, sən mənim vlog çəkmək üçün gətirməmsən. Sən elə yenə də nəyisə güdürdün, ona görə, öz işivə görə gəlmişsən. Mən hiss eləyirəm, vlogunu çək də, səni kimdə çəkməm. Həm gəzirik, həm də 5 manat pul qazanırıq da, başına dönürüm. Sən zarur uzatma, gək kömək ilə biraz yığaq,
Qardaşa demişəm, indi yeşik də gətirir, hamısını yığaq, üzü abratmış. Köməkçi kimi mən gətirmisən də, hə? Öz işini irəli sürməkdən ötürü mən sənin üçün burada bu palçığın içində yığmalıyam bunu. Ailə də ölür, köməklik lazımdır. Ailəyik? Mamama söz vermişdin mandarin aparacaqsan, o nə olacaq? Ha, söz vermişdin deyəndə ki, mən 17 yaşımda atama söz vermişdim ki, sənə layiqli övlad olayım. Hə, nə oldu, bax gördüm, ola bilmədim. Mənlik deyil, qismətdir də, indi hər dəfə də dediyin şey alınmır axı. Sən canı uzatma, gəl. Palçıq elə özlüyü kimi yuyacaq? Aa, deyirəm, pul qazanırıq da, uzağa başı verərik, o şəhərdə yerlər var, yuyurlar, sonra qaytarırlar. Verərik onlara, da, şey elə. Ay, orada qəşəng ağası var, gəl, gəl, oradan da dərək, gəl, gəl, oradan da dərək, aydın.